Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi əməkdar artist Zöhrə Abdullayeva vəfat edib. Onun ölüm xəbəri incəsənət aləminin dərindən sarsıb. Bir az xəbər verir ki, bu acı ölüm hadisəsi haqda aparıcı Zaur Baxşəliyev paylaşım edib. O yazdıqları ilə hər kəsi kövrəldi. Mən sizi Şuşada görmək istəyirdim, torpaq altında yox. Kaş əlil arabasında da olsa sizi aparardılar. Heç olmasa doyunca havasını alın gedərdiniz.